Hoş gördük ağamızı Gülkimi Şovdasınız. Hərdən cümə günü yaşayırız. Ekranında eləşən və burada olan hər bir kəsi salamlayırıq. Rövşən, sənə də hoş gördük. Salam, akşamınız xeyir olsun. İş böyüyü. Nadir bəy də əlavə oldu. Nadir bəy də burada da tarım. Hoş gəlmişsiniz. Necə? Yenilik olmaq üçün. Hə, mütləq o tarın səsi gələndə doğrudan da adama bir xoş gəlir. Gündüz müəllim, sizi də salamlayırıq. Zahir, sizi də salamlayırıq. Elnur, Faris, xoş gördük hamınızı. Axşamınız xeyir olsun hər birinizin. Tamaşaçılarımı salamlayıram. Bizim dostlarımızı, qardaşlarımızı, spesiyal rəhbərliyini salamlayıram. Bu qədər. Yaxşı olar bu gündən inşallah. Yaxşı olar. Nə mi, valla. Bir ildir səndlə danışırıq. Dünən yox idi. Farizlə qərarlaşdıq ki, ansamblın rəhbərini dəyişək. Faris keçəcək ansamblin rəhbəri. Deyir, danışmır, özüm danışacam onun yerinə. İnşallah, inşallah. Əhvam da yox, deyir deyəsən.
Değerli dostlar, bugün maraqlı qonaqlarımız var. Bugün Xatun bizim qonağımızdır. Artıq anonslardan da bəlli olduğu kimi. Tək gəlməyib, bir instrumentalist da var bizimlə bərabər. Klarnet ifaçısıdır. Amma adını çəkməyəcəm. Hansı ifaçıdır. Və həmçinin bir duet ortağı da var. Və bu üç nəfər birazdan bizimlə bərabər olacaq. Hal-hazırda Lalənin yanındadırlar. Bağlanırıq. Aşağı. Gül kimi tamaşaçılarımız, bugünkü qonaqlarımız bir-birindən fərqli və çox maraqlı. Belə deyim ki, əminliklə deyə bilərəm ki, bugünkü efirimiz çox pozitiv olacaq və ilk qonağımızı dəvət eləmək istəyirəm. Səhnəmizin xatun qadını, xatun gəlir. Xoş gəlmişsiniz. Ay, təşəkkür edirəm. Çox sağ olun, Lalə. Necəsiz? Yaxşı, əzim. Siz necəsiz? Çox sağ olun, var olasınız. Axırı ki, gəlib çıxdı. Doğrudan həm Lalə, həm də Cavid, həm də Space-in, Doğma Space kanalımızda da tamaşaçılarla görüşə gəlmək istəyirdim. Amma inan ki, bəzi hadisələrə görə gecikirdi. İnan ki, elə ürəyim istəyirdi ki, yəni Lalə, özüm, sən mənə zəng eləməsəydin, mən zəng eləyəcəydim ki, çünki fikirləşirdim ki, siz məndən küsəcəksiniz. Deyirsiniz, adamı nə qədər dəvət? Demişdin hətta. Dedin ki, küsəcəksən məndən, zəng eləmək istəyirdim. Hə, onu da qeyd elədim. Ona görə hər birinizin diqqəti Space kanalında, Gül kimi şovda olsun. Doğrudan da dost verilişinə gəlmişəm. Məli gəl ki, səmimi bir ortamda olanda bütün sekretlərimi, yəni bütün sirlərimi... Sillərimi açıram, peşman da olsam, amma deyirəm, dedim də, yəni, gəldi ürəyimdən dedim. Darıxmışdım hər biriniz üçün, bizi mütləq izləyin. O zaman səni yola salaq Cavidin yanına, tamaşaçılarımız da darıxıb, çoxdan da görmürdülər. Uğurlarım bol olsun və can, çox sağ olun və digər qonağımızı dəvət eləmək istəyirəm. Elə Xatun xanımın duet ortağı Okan bəy dəvət eləmək istəyirəm. Xoş gəlmişsiniz Okan bəy. Okan bəy. Gəldiniz nəhayət ki, xoş gəldiniz, necəsiz? Sağ olun, təşəkkür edirəm, hər kəs salamlayıram dostlar. Okan bəy, belə bir damcı yüngülvari qalma-qalı sual vermək istəyirəm. Biz sizi Xatun xanımla, duetlərlə tanımışıq. Xatun xanıma xəyanət eləmək istəyirsiniz duetlə bağlı, başqa bir duet oxumaq fikriniz var başqa biri ilə? Əslində, yox, fikrim yoxdur duet, amma bağışlasın, Ramil Nabranla duetim var. O zaten Ramil də bizim dostumuzdur, zarafat edirəm. Xatun xanımın xətirini çox istəyirəm. İstəmərəm başqa duet ortağım olsun ki, bəsdir. Amma sizdə duetlər çox möhtəşəm alınır, bu reallıqdır, tamaşaçı da sevir. İnşallah uğurlar olsun Ramil ilə də duetin. Baxarıq görək, o necədir? Gözləyəkdir, amma möhtəşəm bir olacaq. Duetimiz. O zaman xeyirli olsun, biz səni də yola salaq və duetinizi ifa edəcəksiniz, səhv etmirəmsə. Və digər qonağımız olmalıdır, amma tıxacdadır, yəqin ki, gecikir. İnşallah o da gəlsin, onu da qarşılayacaq. Təşəkkür edirik, Lariyə. Qəribə tıxaclar var, ha. Bax, şəhərdə gedirəm, bayaq işə gəlirəm, Space tərəfə gəlirəm, görürəm ki, tıxacdır. 5-10 metr qabağa yol bomboşdur. Sonra təzdən tıxacdır. Ay cəmat, xaiş eləm, bu şəhərdə tıxacları özünüz yaradırsınız. Biraz avtomobili 40 yazılıbsa 40-la sürün. Yəni onu 10-la, 15-la sürməyə ehtiyac yoxdur. Yolun ortasında avtomobili saxlayıb mesajlara baxmağa da ehtiyac yoxdur. Yəni yola çıxırsınızsa, biraz onun məsuliyyətini də dərk edin ki, insanlar var, bax gördüyünüz kimi gəlirlər, gecikirlər, kimisə xəstəsi var, kimisə xeyir işi var. Yəni bunların hamısını nəzərə alın. Yəni eqaizcasına yalnız və yalnız özünüzü düşünməyin. Təşəkkür edirəm, əgər onu nəzərə alsanız. Və ilk qonağımızı dəvət eləyirik. İllərdir onu tanıyıram. İlk dəfə hələ efirlərə çıxmamışdım. Bəzi məclislərdə onunla bərabər deməli, iştirak eləyirdi və onun səsinə, onun performansına, onun musiqi dilindən isə bagajına, elə o dövrdən biz yəni, bilirdik ki, nəyə qadirdi bu xanım. Elə xanım, xatın, xatın, xanım. Xatun gəlir! Xoş gördük! Təşəkkür edirəm, xoş gününüzə gələk. Bu nə belə performans idi, bu nə belə maşap idi, axırda bu qaynanan da bir əlavə eləməli idin. Bəli, axşamınız xeyir olsun. Bizi izləyən Space-in dəyərli tamaşaçılarını ürəkdən salamlayıram. Çoxdandı gəlmirdim, dedim ki, qoy belə bir xatırlatma kimi. Yəni ki, bütün mənim yaracılığımdan gəldim, onları bir-bir etmişik. Ona görə dedim ki, elə tamaşaçılar da burada olan dəyərli bizim tamaşaçılarımızla musiqiçilərimizə bir belə
yaddaşlarını təzəliyim. Maşallah olsun, enerji dolu gəlmişsən ha. Sən veli, şu necə olmalı? Gəl əyləş. Deməli... Cavid, o günləri bir yerdəydik. Hə, o gün deməli biz bir... Gəl bura, hara gedirsən? Gəl bura, gəl bura. O gün bir yerdəydik. Deyim ki, bu xanım dəhşətdir. Ümumiyyətlə, səndə çox qəribə bir şey var. Ya ümumiyyətlə, əhlav ruhiyon yoxdur. Ya belə qaşqabağlı oturur, heç kəsə salam verməz, heç kəsin üzünə baxmaz. Belə otur. Ya da ki, çox səmimi, çox mehriban olsan. Orta yoxdur. Bu ortanı nə vaxt bitirmişsən? Əslində elə bir, yəni o keyfim olmayanda, əslində istəmirəm ki, məsələn, neqativ ötürüm deyənə. Evdən bayıra çıxmıram. O da məndə olur, yəni ki, müəyyən hadisələrlə bağlı. Yəni o, amma belə o qaşqabağlı falan, o yəqin ki, qəzəbli falan olmuşam kimisə əlindən. Yəni, bir ara ümumiyyətlə sənin bir prodüserin var idi ki, səni hamıdan qıraq tuturdu. Yəni, yaxınlaşmayın, xatun gəlir və yaxud da ki, xatun yoxdur, xatun xaricdədir, özü bilər haradadır. Yəni, rəhmətli İlhanı xan. Doğrudan sənə də gəlib çatmışdı. Valla, sən tapmaq olmurdu. Sənə zəng eləmək istəyirsən, prodüserin prodüseruna zəng eləyirdi adam. Yəni... Mən sonradan bildim, amma o da yenə də dostluğumuz, münasibətimiz qalıb yerində. Sadəcə olaraq həmən Ərəfədə, o deyir, hər aşiqin bir dövranı olur doğrudan da. Yəni, həmən 2015-ci ildə qaynana çox böyük bir marağa səbəb oldu. Və qaynana mahnısından sonra demək olar ki, çox, yəni, hər gün biz... Məclislərdəyiz. Bəli, məclislərdəydik. Və həmən Ərəfədə vaxt yox idi ki, məsəl üçün, mənim yaradıcılığıma nəsə eləmək lazım idi. Əslində, yəni, hərdən özünə deyirəm ki, sən həmən Ərəfədə pulda var idi. Həmən Ərəfədə başqa bir... Apulallıq da yaxşı idi. Hər dövran olur da, yəni, bir sürü necə, hər insan üçün elə, hər şey belə yaxşı da gedmir, pis də gedmir. Bir də görürsən, geri vaxtında hər şeyi eləyəsən. Deyirim ki, sən mənə geri qalxızardın, belə eləyərdin, belə konsert eləyərdin, filan eləyərdin. Məncə onda daha uğurlu ola bilərdi. Deyir ki, nəm başımız qarışdı. Amma sonradan mən bildim ki, bana neçə insanlar belə bir problem yaşayıblar ki, məsəl üçün mənə çata bilmirlər. Ümumiyyətlə, bir səndə elə olanda adətən camiyədə insanlar inciyili olur. Yəni, bir çox bizim populyar adamlarımız var idi ki, 2010-2009-cu illərdə o populyarlıq qazanıb telefonları söndürmələr, qaldırmama var. Sonradan yavaş-yavaş itdilər. Sən hələ yaxşı ki, itməmsən. Vaxtında prodüserdən uzaqlaşmışsan. Yox, mən sizə bir söz deyim ki, hə, bax, o qədər insanlar deyir ki, ay, bala, bu xatuna elə bir zəng eləyirsən, elə bir Beyoncé zəng eləyirsən, bu nədir? Mənim telefonumu ancaq... 6-7 nəfər öz ailəm bilirdi. Yəni, mən heç kəsindən danışmıram. Hətta belə yaxın bildiyim də, tutaq ki, bir insandır, çox istəyirəm belə adi vaxtda, deyir ki, sənə zəng eləyərəm, onunla da calaşa bilmirdim. Amma indi o telefonu özüm elə nəzarət eləyirəm ki, yəni, istəmirəm heç kəs məndən incisin. Hər dəqiqənin bir hökmü var da, Cavid, bəlkə elə bir sən, elə bir vaxtda mənə elə bir təklif eləyərsən ki, onunla da mənim bütün həyatım dəyişər. Bəli, çünki doğrudan da o pul gələndə, o popülərlik olanda insan biraz başqa bu havada olur. Oturur, axşamlar öz işi ilə məşğuldur, ətrafdakılar artıq, sən udursan. Beyons kimdir bəyəli Beyons deyirsən? Beyons kimdir, flankəs kimdir? Bir də ayılırsan ki, kimsə mahnı çıxartdı, kimsə layihələr elədi və qaynana artıq keçir, məsəl üçün qaynana keçir, baldız mahnısı çıxır və yaxud da ki, nə bilim. Belə-belə-belə davam eləyir. Bəli, o insanlar da səndən ancaq fikirləşirlər ki, bu ancaq qaynana oxuyacaq, qaynata oxuyacaq. Qıstati, qaynata mahnısını Azərbaycan deyil. Oxumusan? İki dəfə mən oxumuşam. Yəni, sözümü ona getirir. Qaynama anı da var. Hə. Ya, təzə oxumuşam ki, çoxdan. Yox, çoxdan. Çoxdan, qaynatma. O vaxtları elə bir ki, qaynana çıxandan sonra bəzi, yəni ki, doğrudan da musiqiçilər, yəni bəstəkarlar, onlar da elə bir maraqlı şeylər göstərdilər ki, bunu da oxuyub, bu da belə olacaq. Yaxşı, hansı qohmama anı yazılmayıb? Hansı qohma? Məndən sonra inanın ki, qaynanadan sonra, inanın ki, çox yazıldı və bəli, o toy üçün belə bir repertuardır da. Amma qaynana mahnısını əslində mən belə təsadüfən belə kimsə gətirdi ki, bunu oxu, hələ belə oxudum, birdən partladı o mahnı. Amma istəyirəm ki, bir üç dənə də elə bir mahnı olsa. Özün necə qaynanasan? Necə fikirləşsən? Yaxşı qaynanasan, pis qaynanasan? Valla, necə deyim, hərdən qaynanalıq da eləmək lazımdır.
Hə, mütləq. Yəni, qaynana da bir anadır. Mən həyatda belə təcrübələrimdən bilirəm ki, məncə həyatda yaxşı insansansa, yaxşı qaynana da olacaqsan, baldız da olacaqsan, gəlin də olacaqsan. Mən də bacardığım qədər, əslində bir yerdə yaşamırıq, amma nəzarət eləyirəm onlara. O... Nəzarətdə kameralar falanlar var. Nəzarət altında saxlanır. Kameralar falanlar var. Yox, kamera deyil, özüm gözlərim kameradır. Amma doğrudan da gəlini özünə öyrəşdirməlisən. Niyə görə? Buradan elə bütün qaynalar deyirəm ki, yəni onu gəlini başlı başına qoymayın. Qoy o səndən harasa gedəndə icazə, bir böyük kimi səndən icazə, səndən mehriban olsun. Sabahları biraz uşaqlar olandan sonra o artıq özü uje belə bir siz necə olacaq? Belə Yəni, nə istəyirəm, onu da eləyirəm də. O da adama pis təsir eləyir. Məsəl üçün, adı öz övladın da istəyirsən ki, sənlə, demirəmi, hər şeyi sənlə məsləhət eləsin. Amma nə isə sənə bir agah eləsin də, saysın. Bəli, sayılmaq hər bir insan istəyər ki, sayılsın. Bir duet ortağınla bərabər gəlmirsən. Bəli, artıq 5 ildir biz fəaliyyət göstəririk. Mən ilk dəfə onun mahnısı çıxdı, çox mahnıları çıxmışdı. Dəbdəd mahnısını görmüşdüm klip kanalların birində. Özüm maraqlandım ki, bu oğlan kimdir? Sonra onu Instagram... Özüm maraqlanmışsın? Hə, çox xoşuma gəlirdi. Yəni, onun oxumağı... Sonra elə bir ki, biz təsadüfən konsert oldu, ora dəvət elədik. Sonra biz duetlər elədik. Və ondan əlavə də, yəni, 5 ildir, yəni ki, demək olar ki, doğmalaşma kimi, bir ailəmin üzvü kimi yanımızdadır. Mən də onun yanındayım. Bizə o qədər belə qabiliyyətli insandır. Yəni, duetlərimiz də ki, sevilir, valla. Duetiniz də var sizin və duetiniz... Özü də həm yazardır, həm musiqi yazır, həm sözü. Həm yazır, həm pozur. Bəli. Yaxşıdır əslində. Deməli, hal-hazırda buradadır. Mahnınız da var. Bizim də reklamımız var birazdan. Amma reklamdan öncə istəyərdim ki, sənə bir sevgi etirafı var. Buradan. Yəni, xanım üçün əslində xoşdur bu sevgi etirafları. Tanıdı, tanımadı. Yəni, adətən belə, yox, xoşlamıram falan. Amma içində insan hiss edir ki, hələ də sevilir, məsəl üçün, və yaxud da ki, kütlə tərəfindən sevilir, yox? Əlbəttə ki, bütün xanımlar diqqətli sevirlər. Amma mən sizə bir söz deyim, mən heç zaman, ümumiyyətlə, anam elə bizə ailədə böyümüşəm ki, mən heç kəsə inanmıram da, yəni. Yəni, mənim o qarşı cinsə heç vaxt etibar eləmirəm. Ona görə də mənə üçün hər sevgi mənə elan eləyən, boş ümidlər verən, yəni belə haradasa bir də görsün, eləsi olur ki, gəlir, yaxınlaşır, elə bir ki, elə bir əmri vaki də belə söz deyir. Deyirəm ki, sənə bu şeyi kim verib? Başa düşürəm ki, hansısa müğənnilər verib ona ki, o da elə bilir, mən də onlardanam və deyirəm ki, sən get, Allah köməyin olsun. Yəni, mən belə şeyləri əslində belə, yəni mənə üçün maraqlı deyil əslində, sevgi etirafları falan. Hiss edirəm ki, çox gənc yaşında yandım, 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 deyə bir mahnı sənin ürəyindən keçib. Yaxşı, o sevgi etirafını saxlayıram. Duet həmkarını saxlayıram, hər şey saxlayıram. Reklamlardan sonra hamısı başlayıram. Gedək reklamlara. Xatun və Okan, xoş gördük. Xoş gördük, çox sağ olun, təşəkkür edirəm. Necəsiniz? Əla, siz necəsiniz? Şükür, belə maraqlı bir duet alınıb, eşitməmişdim sözün düzünü. Təzədir bu, yoxsa... Yox, bir ildən çoxdur. Bu elə bir ki, dönüş kimi olaraq mahnını gördüm onda, özü üçün əslində. Özü üçün yazmışdı. Yazmışdı, dedim ki, elə mənim həyatıma uyğundur ki, dönüb geriyə baxdım nə qədər pis insanlar görmüşəm. Bəli, və vay, vay, vay. Sonradan deyilən vay vay kimə lazımdır? Vay da cəhənnəmin qatlarından biridir. Deməli, bəyək sevgi etirafı falan dedim. Elman adında bir şəxs. Elman? Bəli. Sizə bir sevgi etiraf etmək istəyir və bir gül dəstəsi hazırlayıb. Eşitdi bildik ki, xatun gələcək və özü də gəldi. Elman! Özü də gəlib, hətta. Özü də gəlib. Kimdir görə maraqlıdır? Əslində,
Əslində başqa aparıcılar olsaydı, biraz həyəcanlandırardı, sona qədər saxlayardı ki, biraz ürəyin güp-güp eləsin, amma yox. Çox sağ ol, əzim. Həyəcanlandınız. Çox öyüdüdüm, ay Allah. Eriksiklərin üstü atılır, ya. Deyirəm ki, sən haradan belə mənə, bu qədər müğənnin qoyub mənə niyə? Nə var sizdə var? Gələndə gördüm, dedim, ver mənə aparım, deyir, yox, yox, özümə nə olub, deyir. Ay, səhərdən o gülləndi. Metroya o güllə düşüb, avtobusda o güllənir. Yada gəlmişəm. Can, can, haqqı halal elə. Elədim, sizə görə elədim. Elman, çox sağ ol. Elman da oradan da həmişə öz bölüşün də vardı o vaxtları. Neçə illərdir, hə? Yox, indi də var, bilirəm. Yəni ki, o vaxtları belə də, müəllif belə otururduq, danışırdıq. Həmişə Allah yolu açıq eləsin. Hər zaman, yəni, necə deyim, müğənnilərə qarşı çox diqqətlidir. Ona görə hamımız onu çox istəyirik. Ona görə belə məhtəl qaldım ki, məni niyə seçdi? Onu bir başqa verilişi mövzudur. Hər həftə buradadır, hər həftə gül gətirir yəni. WhatsApp-da yazarsın. Təşəkkür edirik sənə, Elman. Təşəkkür edirik. Əyləşin, dəyərli dostlar. Çox sağ ol. Okan da xoş gəlib. Okan, bayaq aşağıda Lailə ilə söhbət eləyəndə bu duet məsələlərində falanında sual verdi. Tam olaraq cavabını tuta bilmədim. Yəni, duet həmkarların olubmu, olacaqmı və yaxud da ki, bundan bitir? Duet ortağı çoxdur, var. Yəni, bugünə təklif edirlər, seçirəm, heç kimdən işləmək istəmirəm. Çünki nə görə, özümdə söz yazıram. Yəni, hər bir şeyə diqqət edirəm, özüm də gec-gec mahnılar çıxardıram. Məsələn, reperi var, ayda bir dənə çıxardı, yəni ortada bir dənə bir şey yoxdur. Elə istəmirəm. Yəni, Xatun xanımla duet eləmişəm, uğurlu alınıb, Ramin Nabranla uğurlu alınıb duetim. Ən birinci Ramin Nabranla mən görmüşdüm, Dəbdədir. Dəbdədir, o yox, ondan qabaq monopoli olmuşdu. Türkiyədə tanımış, bir çox ölkələrdə tanımış DJ Kantik var, çox tanıdır. Onunla duet işləmişdik, sonra Raminlə Kantik üçümüz bir işlədik. Sonra Dəbdədi mahnısını işlədik, Xatun xanım oradan görmüşdür. Bir sözlə, rap hələ sağdır. Yox, rap sağdır deyəndə... Zədəlidir, yoxsa normaldır hər şey? Yox, zədəli deyəndə hal-hazırda müğənilərin mahnıları reperlər yazır. Yəni, nə zədəlidir, yəni rap öndədir, yəni... Ya meyxanaçılar yazır, ya reperlər yazır. Oradan ha, fikir ver. Və iki cəfəyə bölünüblər. His, Delin falan, bunlar reperlər yazırlar, digər ifaçılara isə meyxanaçılar yazırlar. Ya Agün xanımın mahnısında reper yazır da, Yapon Zamin. Dostumuzu salamlayıq onda. Elə bugün də gözəl bir mahnı çıxdı, sağ salamat, xeyirli uğurlu olsun Agün xanım. Agün xanım da bugün ad gündür. Agünün, Agün, deməli, əslində mən nəyə demək istəyirəm? O gün Elçinlə oturmuşduq, Cəfər onunla salamlayırıq onu. Salamlayıram canım Elçin. Bir masada idi, Xlamiyyə idi, Salih idi, Samir Bayramlı idi, Xatun idi. Sonra Əbilov. Bir də Şəhriyar Əbilov idi, hə. Deməli, bir masada əyləşmişdi, Aygün Kazımova səhnəyə çıxdı. Yəni, hamı orada bu şov əhlidir, müğənnilərdir, fanlardır. Görürəm, Xatun, daha... Xatun çox sevir Aygün xanım. Mən bilməzdim ki... Hər gün yanındayım, sözünün əvvəldə Aygün xanımdır, axırıdır. Mən bilməzdim ki... Belə deyə Cavid mənə qayıtı, sən Aygün xanım fanatsan, özü ciddidir deyə belə. Mən deyim ki, mən də bildim, hə, fanatıyam. Bütün mahnılarını əzbər bilir. Bütün özü də durdu, telefonla Aygün xanımı çəkdi. Yəni, sən eşq olsun sən, xanım olsun. Yox, oradan elə bir məclis idi ki, yəni ora elə bir əziz dostumuzun gözəl bir tədbir idi. Demək olar ki, bütün müğənnilər, o yəni xalq artistlər falan, heç kəs yerindən durmur da. Mən Aygün xanımı gördüm, o mənim elə bir ki, o hərəkətim Cavidi təəccübləndirdi ki, yəni... Yox, əslində yaxşıdır, onu hər bir müğənni ifadə eləyə bilmir də, yəni insanın tərəfi olmalıdır. Bilməlisən, ha tərəfdədir. Yəni, heç bir müğənnidə Xatun xanımama deyir ki, hər dəfəsində Aygün, Aygün, Aygün xanım. Yəni, Elçinlə də oturduq, deyirəm, Elçin, bax, deyir, hələ biz Aygünü yaxşı qarşılamadıq, Elçin deyir. Qısac, Elçin də çox sevir Aygün xanımı. Hə, Elçin də çox sevir Aygün xanımı, deyir, biz yaxşı qarşılamadıq falan. Deyir, bax, bu insanların çoxsu birinci kimi idi elə, orada olanların yaş baxımından və staj baxımından Aygün Kazımova idi, Zülfiyyə xan Babayeva idi. Başqa var idi? Başqa yox. Daha sonra isə artıq digərləri 90-larda, 2000-lərdə çıxanlar idi, amma ulduz baxımından bunlar idi. Biraz çəkinirdilər, oynasınlar, eləsinlər falan filan. Elə bil ki, biraz gözləyirlər ki, kimsə dursun birinci, onu da birinci sən durdun.
Yani ben bir söz diyeyim. Ümumiyyətlə elə yani bu havada show biznesine oturmak biraz çok tehlikeli olur. İstər səhnədə ifanda səni elə bir depresiya sala bilərlər ki, səni elə bir hala qoya bilərlər ki, sən səhnədən düşəndən sonra çok psixoloji problemler yaşayarsan. Ona göre ben böyle düşünürüm ki, elə ortamda heç vaxt ifa eləmək olmaz. Ama artı bak xalq artisti Aygün hanıma geldi ortalığa. Yani heç kəs yerindən, hətta yadındadır, ancaq bizim stol alqışlayırdı. Evet. Yani en disiplinli, en pozitif bizim masaydı ki, biz çünkü biz incəsənət insanlarıyıq. Biz səhnədə bir-birimizə dəyər verməliyik, alqışlamalıyıq. Ona görə mən çox fikir vermişəm Cavid bab. Belə ortamlarda, tədbirlərdə həmişə elə olur. Hamı özün dağ başına koyulur. Biraz gözlüyürler elə bil ki. Ama ben inanın ki elə bildim bir Aygün hanımdı bir de ben. Çektim daha o kadar. Sonra bilir ya bu sevgini bilir o. Gün orta düz siz get düz hamı gedenden sonra Lamiye mənə deyir ki dur gedə. Lamiye hamı salamdıram. Deyirəm ki mən Aygünü koyum necə gedim. Mən elə bir uşağımız adı koyarsan ama böyle. Deyirəm mən koyum o necə gedim. Neyse deyirəm ki mən sənə maşında bırakmışam dedim. Mığın maşından sumkaları götürürəm apağı koyuram Nigarın maşından. Bak böyle kalmıştım o. Kazımova. Aygün. Birincisi doğum günü mübarek. Dəvət eləməmsin. Büyük bir ad günü eləyir yoxsa necə? Yani keçən il ki lap böyüydü ad günüsü. Ama yani İndi yine de büyük. Ya keçen yıl çağırmıştı. Yine de büyüyorlar artık. Ama bugün elə bir ki yok. Elə çok büyük eləmiyor. Bu ilk büyük olmamalıdır. Çünkü bugün Anar Mədətovun da övladının doğum günüdür. Ve show business'in yarısı da elə orada olacak. Doğum ona göre... günüdür. Yoksa toyudur. Mesela... Toyudur ya doğum günüdür. Yani, ben neyse mən elə işittim. Yani uşağın tədbiridir. Yani Allah orada, sağ olsun. Buradan çıxıb elə ora gedəcəyik biz. Ha, Kazımova ne deyirdim sənə? Təbrik edirik səni. Abi bu kız əldən ayaqdan getdi. Mən istəyərdim ki, necə ki o bayaq Beyoncé deyirdin ha. O Beyoncé Shakira ilə bərabər necə ki o duet elədilər. Mən gözləyirəm növbədə Kazımova və Xatun duet olsun. Yox, mən görəyim siz nə qədər öz üzərimdə işdim ki, Aygün xanımın yanına yanaşa bilim də. Bizə necədir Aygün xanım gördün də maşallah, maşallah. Yəni ki Dilimovçka. Mən əslində onu demək istəyirəm vaxtımız varsa, mən bir söz demək istəyirəm necə oldu? Bilirsiniz ki, müəyyən, yəni Allah heç kəsə pis günlər nəsib eləməz, amma həyatda yaşayırıq. Allah balaşa rəhmət eləsin, yeri cənnət olsun, Allah hamının ölənlərə rəhmət eləsin. Mən çox pis vəziyyətdə idim. Və Aygün xanımın mənlə bağlı münasibəti elə oldu ki, Aygün xanım məni birinci izləməyə aldı Instagramda. Sonra biz bir toy tədbirdi. Mən ansamblimdən idarə edirdim. Aygün xanım yarım saatdir ora gəldi. Və mən onu özüm istədim təqdim eləmək. Təqdim elədim onu. Təqdim eləyəndən sonra Aygün xanım səhnəyə çıxdı. O kan doğruydu. Və mənə çıxdı. Elə bir ki, səhnədə biz ikimizi heç kəs evdə idi elə. O orada mənə dedi ki, xatun, yəni sən ələ almalsan özü falan filan. Elə bir ki, çox böyük bir dəstək gəldi ondan mənə. Belə-belə biz münasibətimiz yarandı. Yarandı, sonra mənim övladımın toyunda, Allah səni də balavı saxlasın, o kanada qismət olsun, subaylar üçün olsun. Oğlumun toyunda Aygün xanım mənə böyük bir jest elədi, mənim oğlumun toyuna gəldi. Hətta mən ona yazdım ki, Aygün xanım mənim oğlumun toyudur, mən sizi dəvət eləyirəm də, çox istəyərdim ki, sizi qayıtdı mənə ki, xatun, mən sən oğlumun toyuna gələcəm. Bir kəlmə bunu yazdı, sonra dedi ki, bütün texniki məsələləri Ruslandan həll elə. Yəni ki, orada mən saat neçədə gələcəm elə. İnan Allah ki, bak, mən inanım mənə, təmənnasız gəldim. Yəni, Azərbaycanda bəzi insanlara, çox insanlara təmənnasız gedib, amma müğənnilərdən, yəni ilk mən deyərdim, belə birdən səhv deyərəm, amma mənim, yəni oğlumun toyuna təmənnasız gəldim. Mən ona görə onun yaxşılığını heç vaxt unutmaram. Eləcə də Nuri Sərləndirici buradan salamıram. Eyyub Yaqubov, Ağadadaş Ağayev. Yəni, çox təşəkkürümü bildirirəm hamısına. Var olsunlar, Allah, sağ olsunlar. Çünki toyda da həm xeyirdə, həm şərdə Allah şər nəsib eləməsin, amma həyatdır. İnsanın, bilsən necə, hamını tanıyır. Dostu da tanıyır. Və hörmətin nə qədər olmağı da bilinir bir tanınmış insan üçün. Ona görə kim özü üçün hörmət qazanır?
kazanırsa bu dünyada, yani yani onu ne pulla kazanma olur, ne ne bileyim kimse tapşırsın ki hatuna hürmet edeyim falan eliyün, o olan şeyler değil yani. Pille pille, asta asta, ne bileyim böyle zerre zerre. Dırnak dırnak. Hə, özün ya bu sənət camiasında öz yerini koruyup saxlamalısın. Havalı olsun sən. Ona göre Aygün xanım, yani teşekkürümü bildirəm, ad gününde təbrik edirəm. Kazım va gözləyirik. Doğum günü mübarək ve mənə çağırıb dəvət eləyib gedəcəm. 2024'ün dueti olacaq. Yox hələ mən, yox hələ yox. Reklamlar. Deməli... Bu rap bölünür iki yere, bu underground ve pop rap. Pop rap ümumiyyətlə var yani, böyle bir anlayış yoksa? Pop rap yoktur. Yoktur ama neler deyir, soft rap deyir ona, ne deyir ona? Mesela sizin bayağı indi ifa elədiyiniz rap. Mende alternativ. Alternativdir. Yani bugün bu yaxınlarda rəssam idi bizim qonağımız. Yəqin ki tanıyırsan. Tanıyırım. Daha sonra Mete olub və... Ayı doğub səhv etmirəmsə, Ayı deydi, ya Qaraqan idi bizdə qonaq? Yox, Qaraqan burada yaşamır. Hə, Qaraqan deyil, ikisi də burada yaşamır, ikisindən biri burada. Orxan gəlib gedir ama Orxan idi, Orxan idi, hə. Orxan idi qonağımız, yəni bu... Elxan Qaraqandı, Ayıqda Orxandı. Bu rapin elə bil ki, artıq deyərdim ki, tanıdığım son belə şeyləriydi. Yəni, yəni onun adı bu... daşıyanlar, Çinli rapi daşıyanlar. Yo, host grupu çox güclü olub. Çox savadlı yazıblar. Yəni dövrünə görə çox güclü olub. İndi hal-hazırda gündəmdə olan pastidir. Çox gözəl, möhtəşəm kliplər, möhtəşəm mahnılar. Mənim fikrimcə müğənnilər heç elə klip işləyə bilmir. Yəni amma büdcə var işləyə bilmir. Pasterdə də yəni o qədər də büdcə yoxdur. Yəni zövq məsələsidir. Amma zövq məsələsidir. Uşaqlar əziyyət çəkib işləyirlər. Möhtəşəmdir. Amma Azərbaycanda ən yəni belə necə deyim? Amma ən gözəl səs tembr olaraq. Mən düşünürəm ki Ramin Navrandır. Mən də ona gəldim. Yəni Azərbaycanda repi dünyaya deyərəm də yəni bir neçə ölkəyə tanıdıb Ramin Navran. Buradan da salamlayıram. Ramini salamlayırıq. Ama ne deyirsiniz deyim? Her Xota yine yerindədir. Yadınızdadır o dövrlər, o dəyirman, Xose. O dövrdə də canlı albomun, mən deyərəm ki, indi reperlərin içində heç bir insan elə bir albom işlik verə bilmir Xose kimi. Yəni bu danmaq olmaz. Arada Xose ilə tədbirlərdə görüşürük. Ama çox istəyərdik ki, efirlərə də gəlsin. Bir o nostalgiyanı bizə yaşatsın. Doğrudan da biz kiminlər o Hüseyin Dərya, Allah rəhmət eləsin, Elşad Xose, Dəyirman, onların o bir növ East Side, West Side, bu New York davaları. Bu şey, Ramil Yılda vardı, Klan Aplan. Dört qrupu idi əsas. Belə də iki tək, iki qrup. Çox gözəl idi. Onlardan da... Bir-birlərin bəhsinə nələr eləyirdilər. Kimsə hansı ilə müğənni ilə bir duet oxuyurdu. Elnare ilə Xose oxuyurdu, Dəyirman Röyə ilə oxuyurdu. Adı onlar rap eləyəndə adı sətiraltı sözlər də atırdılar bir-birinə. Oradan qaynaqlanıb gəlirdi bir-birinə söz atmaq. Onlar bilirdi də kim kimə, harada nə söz atır. Mənim başı qırğın gedirdi. Çox qırğın, hər bir rapdə bir-birinə söz atırdı. Və bir silsilə olaraq oturub gözləyirdi, görəsən növbədən nə olacaq, yox? Yəni, show biznesin doğrudan da maraqlı dövrü idi. İndi, məsəl üçün, hə, istedad var, zövq var, daha yüksək səviyyədə aranjman olunur. Bəlkə də bu freestyle-ları onlardan daha güclü ola bilər. Amma ki, elə bir biraz çəkiliblə bir qıraqda oturublar ki, bizim də öz işimiz var. Necə ki, müğənnələr deyir ki, Instagramım var, toyum var, mənə bəs eləyir. Yəni, başqa heç nə eləmək istəmir. Yəni, biraz sönüb. Yox, əslində işləyirlər. O, işləyirlər mahını. Yəni, o, biraz, məsələn, bizdə rüzgar var. Yəni, dostum da kliplərinə baxırsan ki, yəni, tam başqadır da. Yəni, çox möhtəşəm kliplər var. Onların tamaşaçısı yoxdur. Mən ona neçə dəfə demişəm ki... Yoxdur onların. Yox, ona demişəm ki, yəni, sənin mahnın bura üçün deyildi, Amerika üçündür. Onu burada biraz önə çıxartmaq çətindir. Yəni, bizə bugünkü zəmanədə informasiya da çox deyək. Yəni, açırsan Instagramda, yəni, bütün müğənniləri, əlçatmaz müğənniləri hamısının hekayəsinə girirsən, evdə neynirlər. Məsələ, Jennifer, Beyoncé, hamısına baxırsan. Yəni, bəlkə də informasiyanın çoxluğu, sosial şəbəkələr hər şeyin dadını duzun qaçırdı bu.
Mən danışsam çoxdan çıxacam ona görə. Amma orada məsələn deyim ki, danışsam pauza ilə. Hə, orada yenə də, yəni Türkiyə olsun, Rusiya olsun, hələ də bu söhbətlər qalmaqdadır. Məsələn, Blackstar nəsə eləyir, onun əvəzində kimisə başqa nəsə eləyir. Yəni orada o şeylər var. Bizdə biraz sönüb. Ümumiyyətlə dünyada ən gözəl mahnıları reperlər yazıblar. Məsəl üçün bax götürəndə Rihanna reper, yəni ki, onunla bir yerdədir. Sonra Beyoncé da, onlar hamısı reperlər. Jay-Z, Timbaland. Əsas Dr. Dre-dir, hamısının mahnısını yazıb verir. Yəni bu insan... Puff Daddy. Hə, yəni hamısını işləyir də, ya hamısından da işləyir, mahnılarını da verir. Yəni çox gözəl mahnılar. Yəni Okan da dayanmadan işləyir, biləsiniz. Bütün günü... İşlə bala, işlə. Amma ortada heç nə yoxdur. Bu arada səfərdən gəlmirsən. Deyirlər ki, uzaq bir səfərə getmirsən. Anonslarda da verdilər ki, səfərdən danışaraq falan. Bəyək soruşdum ki, səfər nə səfəri? Dedilər, ümrədə olmuşsan. 2024-cü ilin elə ilk günü. Allah qəbul eləsin. Allah arzusunda olan hər kəsə nəsib eləsin. Yəni ki, bir müsəlman olaraq, necə deyim, hamımızın arzusudur ki, orada. Amma yəni, mütləq ibadətlə məşğul olmalısan ki, ora gedə biləsən o sevgi ilə. Əgər səndə o sevgi yoxdursa, mən məsləhət görmürəm ora getməyə. Çünki neçə insanlar gediblər çox böyük imtihanlarla. Üz-üzə gəliblər, hə. Bəzi orada da, məsələn, xoşa gəlməyən nüanslar olur. Nə xoşuma gəlmədi? Bax, hamı gedir tərif yağdırır. Məsəl üçün, getdim, ağladım, ürəyim açıldı, oranı gördüm, buranı gördüm. Amma o xoşa gəlməyən nüansları elə... Xoşa gəlməyən deyəndə ki, biz siz necədir? Yəni, bu günləri, məsəl üçün, mən Allah balaşa rəhmət eləsin, onun ən böyük arzusu idi ki, anamı ümrəyə aparsın. Və elə bir ki, o bir borc olaraq, mən onu bilirdim deyənə, ən çox anamı ora aparmaq istəyirdim. Və Allah bunu mənə nəsib elədi və bir nəfər də, yəni ki, qardaşımın yoldaşı, balaşın yox, o böyük qardaşım, o da çox ibadət əhlidir. Yəni, onları ora apardım, özüm də getdim. Yəni, bunu Allah bizə nəsib elədi, çox gözəl nəsib elədi. İnanın ki, o şəhər, yəni Kəbə şəhəri, düzdür, oranı Məkkədə, yəni ora çox insanlar gəlirlər. Orada biraz belə qarma qarışıqlıqdır da, biraz belə. Çətin, amma Mədinə çox gözəldir. Yəni, sən ora getdiyin zaman heç nə düşünə bilmirsən. Elə bilsən, başqa bir yer. Oranın energetikası çox möhtəşəmdir. Amma, yəni, orada ki, o təvaf eləyirsən, orada bir az məsəl üçün çox çətinliklər baş verir. Deyirlər, kimsə rəhmətə gedir, falan olur. Orada o qədər belə çox insan olur ki, səni sıxır, sənin ürəyin partlayıb ölə bilərsən. Yəni, məni orada elə itələdilər ki, az qala mən yıxılım da, yəni başımı arasa, düz yaxınlaşırdım Kəbə evinə. Yəni, deyirəm ki, mən düşünürəm ki, bu şeylər, yəni, xoşa gəlmir də. Yəni, ora elə-eləsəyir də, hamı gələ, orada namaz qıla, yəni, belə səliqəli şəkildə. Bax, onu, çünki neçə insan orada onun ürəyi gedir. Əslində, o bayaq dediyin söz var ki, dünyanın müxtəlif yerlərindən gəlirlər və müxtəlif xalqların, müxtəlif ölkələrdəki tayfaların belə özünə məxsus adət-ənənəsi və dünya görüşləri var. Məsələn, biz orada olanda bir sürü insan gəldi, istəfələ sürü də deyirəm, bir toplum insan gəldi ki, doğrudan onlara baxanda adam biraz vahiməyə düşdü ki, bunlar sənin üstünə belə şığıyırlar. Yəni, o şeylər var, ona görə belə şeylər... Siz də olmuşsunuz, hə? Belə şeylər o qədər də fikir vermək lazım deyil. Yox, bizə fikir vermək yox. Şükür Allaha ki, biz ora getdik. Yəni, hər şey dualarımızı elədik. Nə bilim, əlhəmdülillah. Amma, yəni, sözümü ona gətirirəm ki, keçən dəfə bunu verilişdə deyirəm ki, yəni, Allah mənə imkan yetirərsə, bir dəfə belə dedim, biliyorum, hamı yazır ki, mənə göndər. Valla, mən hamını istəyərəm göndər. Yəni, deyirəm ki, hərdən belə həcirlər var. 15 dəfə elə bir kurort zonadır ora. Yəni, gedirlər, gəlirlər. Mən fikirləşirəm ki, ora alver üçün gedirlər də. Yəni, mən belə fikirləşirəm, öz şeyi də almaq istəmirəm boynuma, kimisə, nə bilim... Haqqına girmək istəmirəm. Amma, yəni, ora gedirsənsə, sən kimisə apar da, yəni, öz cibindən o qədər oranın arzusunda olan insanlar var. Yəni, ona görə deyirəm ki, yəni, mən şükür Allah getdim, gördüm. Yəni, yenə də imkan olsa... Allah mənə imkan yetirərsə, belə bir xeyriyə kimi, mən ora kimisə göndərim. Yəni, təzdən özüm bilet alıb, yenə getmərəm ora.
Məli gəl ki, Allah Taala, Allaha qurbanım, Allah hər yerdədir. Hər zaman qəlbin düz olsun və Allah nəsib eləsin o müqəddəs yerləri gedib ziyarət eləyəsən. İnşallah. Bəli, Allah millətimizi, xalqımızı qorusun. Hamıya dua elədik, yəni. Sağ ol. Ki, dünyamız salamat olsun, vallahi, hə, yəni. Dostlar, bizim redaktorlarımız yazıblar burada. Şəkillər hazırlayıblar. Yəni, baş, şəkillər. Hə, şəkillər. Şəkillərdən gəlsin şəkillərimiz. Deməli, sən deməli parodiya, yadıma düşdü. Deyirlər, bax görürsən, bu müğənnilərdən hansını parodiya etməmişsən? Birinci kimdir? Könül xanım. Könül Kərimova, Nadir Qafarzadə, Şəbnəm Tovuzlu, Tünzali Ağayevadır bu, Röyadır. Bəli, Tünzali Ağayeva. Xatirədir bu? Hə, Xatirə xanımdır. Hə, Vasim Məhərrəmli. Xatirə xanımı eləməmişəm parodiya. Eləməmişəm? Yox, Nadiri də eləməmişəm. Şəbnəm Tovuzlunu eləmişəm? Yox, eləməmişəm. Eləməmişəm. Nadiri? Yox. Nadiri yox. Olacaq mı onlar, yoxsa? Yox, yox, parodiyanı qutarmışam. Qutarmışsan? Başın ağırdı, yoxsa necə? O adam o pis əməli tərgidər, ha. Hə. Mənim əslində belə adım belə qalmaqalla çıxanda, mən özüm iskəsində qalmaqal eləməmişdim ki, mən ancaq parodiya eləyirdim. Hə, onun yəni ki, davadalaşıydı. Əslində bu normal bir şeydir. Gəd-gədə yadırlayıram, yadırlayıram. Niyə? Sən sənə parodiya eləsələr pis qarşılayarsan? Yox, mən yox. Sən pis qarşılayarsan? Mənim Elnur Kərimov yoxdur. Hə. Əslində sevir, içindən sevir gəlir ki, o sənə o qədər baxır. Hədə ki, sənə baxıb, deməli, səni incəlib ki, bu insan sənə parodiya eləmək bacar. Başqa bir şey eləm, parodiya eləmək. Mən məktəbə gedirdim, məktəbdə müəllimlərə gəlirdim, evdə konsert çıxardırdım, müəllimlərin zadını oyunu çıxardırdım. Yəni, bu məndə uşaqlıqdan var. Elnur Kərimov aktor. Elnur Kərimov aktor. Salamlayıram mənim əzizim. Bir dəfə onunla toydayı aparıcıdır. Mənim bir dənə oyunumu çıxartdı. Ayda dəhşət. Bəli. Bunlar kim? Necə tanımırsınız? Biraz uzağa keçim. Bir dənə zəhmət. Nazilə Səfərli, o birini tanımadım. Kimdir bu? Nazilə Səfərlidir. Fatimədir. Nazilə üzürlü saysa tanım. Bu da Fatimədir. Fatimkamdır. Belə şəkillərim verirlər ki, tanımaq olmur. Dur, bir dəqiqə xaiş eləyirəm. Belə şəkil verəndə, heç olmasa elə şəkilin verin ki, biz görəndə tanıyaq da. Nazilə Səfərli, hə, hava adalarında istirahat edib gəlir, belə bu şəkili görmək olmur burada. Hə, Nazilə. Yaxşı, hə, parodi eləmişsən onlardan birini, yoxsa yox? Fatiha parodi eləmişəm. Eləmişsən. Vap, yaxşı. Fatiha da mənə parodi eləmişdim. Deməli, bunlar bilirsən də, düşməndirlər. Yəni, mehriban düşməndirlər və ya qeyri-mehriban düşməndirlər. Amma sən bir sülh mələyi kimi onları barışdırardın mı? Mən ümumiyyətlə o işə mən baxmıram. Barışdırmaq işinə. Amma onu deyə bilərəm ki, əslində belə iki tanınmışım. Bu yaxınlarda da iki müğənni arasında belə bir yenə bunların mövzusu ilə bağlı bir hadisə baş vermişdi. Burada nə məsələdir? Mən sizə deyim ki, inanın ki, bu iki müğənnilərin arasını vuranlar bilirsiniz kimdir? Hansı ki gedirlər o moda evindən geyim seçirlər, hansı klinikaya gedirlər orada prosedurlardan istifadə edirlər. Elə ki, bu gəlir onların yanında bu sözü deyir, onlar gəlirlər bunlara xəbər edirlər. Əslində xəbərçi onların arasını vuranlar, o getdiyi məkanlarda olan İnsanlardır ki, bunları bir-birinə düşmən eləyir. Mənim əzizlərim, heç vaxt elə şeylərə gedməyin. Və buradan da getdiyimiz yerlərə deyirəm ki, yəni siz necə ola bilər ki, iki tanınmış insanın sözünü bir-birinə deyirsiniz? Yəni burada belə mövzulardır. Məsələn, bizi Fatimə xanımla bizim divamız tanış eləyir. Tanış deyirəm, Fatimə ilə məni barışmışıq, diva bizi barışdırdı. Siz də küsülə olmuşsunuz. Mənzurə Musayeva Nazənin, düzdür? Mənzurə xanımdır bu, yox. Yox? Mənzurə xanım deyil axı bu. Kimdir? Tərhanə Qumral. Tərhanə Qumral deyil. O da deyil. Bax, görürsünüz, yaxından baxanda... Yox, yox, buradan oxşadı, hə? Hə, düz demişəm. Ay, vay, sənə deyil. Növbəti kimdir? Hə. Növbəti kimdir? Bunlar, nə olur bunlarda? Deydim, növbəti olan var mı? Flora Kərimova, Afət Fərman qızı. Onlar nə oldu, Nazən xanım? Yəni, deyirəm, bunların hansını barışdırardın? Yəni, ürəyindən hansı keçərdi? Yalnız birini deyəcəksən. Mən onu demək istəyirəm ki, mən barışmaq işinə baxmıram.
barışdırma fikrim də yoxdur heç kəsi. Çünki bəzi insanların elə küsülü qalmağı yaxşıdır. Daha yaxşıdır. Yəni məndə elə insan var ki, məsəl üçün mənim ona heç bir negativim yoxdur, heç bir pis şey arzulamıram, amma o istəmirəm danışmaq. Yəni belə hadisələr olur. Ona görə onlar da yəni məhkəməyə qədər gəlib çıxıblar hamısı. Əslində mən Fatimə ilə məhkəməyə qədər gəlib çıxmışdıq. Heç vaxt inanmazdım ki biz barışarıq. Sonra Aygün xanım barışdı. İşq tam olundu amma. Yəni heç gedib çıxmışdı. Bəli. Əslində düz deyir. Elə insanlar var ki, ikisi də yaxşı insandır. O da yaxşı insandır, bu da yaxşı. Və ikisi də pis insandır. O da pis insandır, bu da pis insandır. Qalırsan ortada ki, bunlar bir-birlərində əş, özünüz bilərsiniz, danışırsınız, danışmıyor. Özləri bilsin. Bir insan var ki, barışır, bir ay, iki ay keçir, yenə dalaşırlar həmin qaydada. Ondansa küsülü qalmaları daha yaxşıdır. Və yaxud da ki, elə olur ki, görmüşük onu da. Xüsusən də bu qruplar dağılanda və yaxud da ki, nəsə olanda. Biri o sülh mələyi kimi çıxır ortalığa, ikisini barışdırır, sonra bunlar ikisi bundan danışmırlar. Bu qalır qarada. İki insan küsür bir-birinə, sən geri onun tərəfini saxlamayasın. Sabahlar görsən, onlar barışıblar, sən qalırsan qırağda. Biz o vaxtları Fatimə ilə dalaşanda, mən inansan ətrafımdakı insanlar yoxdur, heç birinə heç nə demədim. Niyə görə demədim? Dedim, ay bala, biz bir yerdə bir yiyib içəndə, bir yerdə gəzəndə siz yanımızdaydınız. İndi də bax, o mənə dedi, mən ona dedim. İndi küsmüşük. Siz bizim işimizə qarışmayın. Sadəcə olaraq elə oldu ki, arada olan insanlar. Amma şükür Allaha, yəni ki, bilməyəm, Allah Taala bəlkə də deyir ki, o dünyaya sənə aparana qədər buradakı bu şov biznesindən arı o düzəldim. Küsülü olduğun varmı indi? Küsülü deyəndə ki, mən sizə bir söz deyim, hə, yəni o hadisə baş verəndə, yəni umduğum insanlar var idi ki, yəni gəlmədilər, mənim yanımda olmadılar. Ondan yəni incinmişəm, amma küsmüşəm, yəni onları həyatımda görmək istəmirəm, belə. Yəni heç bir onlar yadıma düşmürlər. Deməli, bu küsürləri qoyaq bir qırağa. Məncə də. Bu problemləri qoyaq bir qırağa. Verilişin əvvəlində xatundan danışanda dedim ki, illər-illər öncə hələ xatun efirlərə çıxmamışdı. Bir tədbirdə idi onlar. Yəni, mötəbər bir tədbir idi və həmin tədbirdə xatun ifa eləyirdi. Dedim, bu qız kimdir? Dedilər, o fuankəsdir də. Dedim, ah, yaxınlaşdıq, nəsə tanış olduq. Dedim, xatun. Yəni, gözləməzdim. Adam doğrudan da bu musiqiçilərdə bagaj deyirlər. Yəni, musiqi bagajı. Çox böyük və patron oxuyan deyirlər, bax, o patron oxuyanlardandır. Bugün bir çox xanımlar var ki, populyarlıq qazanırlar. Məclislərə dəvət alırlar, yəni sevirlər, hörmət edirlər falan. Canlı ifa istəyəndə bəziləri deyir ki, qurbanım, mən budur da, mənimki budur. Oxuyurlar canlı musiqi, bir mahnı, iki mahnı. Hə, əslində, Cavid, üzr istəyirəm, sözü kəsirəm, mənim bir dənə də sözüm var. Biri var ki, toyu başdan ayağa aparıb, hər kəs ayaqda tuta biləsən. Biri də var ki, yarım saatlik gəlib oxuyasan, adamları qaldı, həç şəkil, video çək, çıxdı, getdi. O, bilsən necədir, o tam sevgi deyil. Amma bir də var ki, saat 7-dən, 8-dən, 12-yə kimi insanlar səni sevə oynayır. O, böyük bir şeydir. O, xatunda özəlliklərdən biri. Xatun, səndən canlı alacam reklamdan sonra. Reklamdan sonra, hələ rahat ol. Yəni, fikirləş, nə oxuyacaqsan, bir iş olmasa, məşq eləyərsən. Bir özəlliyi də qeyd edeyim ki, toyda son 10 ildə toyları xanımlar idarə edir, deyərdik. Yəni, evdə, kim ki evindədirsə, toy, orada xanımlar. Kişilər deyir ki, nə qədərdir, məsələn, hə, gələ bunu. Bəli, xanımlar seçir. Hə, xanımlar seçir. O kişi maraqlı deyir ki, kim gələcək, kim gəlməyəcək. Arada hansısa, məsələn, də baxırlar da, belə YouTube-dan falan, xanımlar, məsələn, indi kişi də xoşu gəlir, deyirək, bu da olsa pis olmaz. İndi o da baxır, arvad icazə verəcək, yoxsa yox. Vermirlər icazə. Hə, sən xoşbəxt insanlardansan ki, xanımlar səni qısqanmırlar. Bəli, rahatlıqla gəlir, hamı ilə bərabər, özlə bir neçə ifaçı var. Manana var, yəni Manananı qeyd eləməliyəm, mütləq qeyd eləməliyəm. Çox, çox gözəl insandır. Sonra gördüklərimdən, Tüzalə Ağayeva da, məsələn, onda da görmüşəm o özəlliyi ki, ortaya düşürlər, insanlarla bərabər rəqs edirlər. O paravoz gedirlər, daha sonra müxtəlif yallılar, falanlar. Amma bu toyların, yəni ki, ümumiyyətlə bu toy sferasında bunların kraliçası Mətanət xanım İskəndərli olub. Ən birinci, yəni o Mətanət xanımda olan o, yəni o toylar yaraşıq olub, doğrudan da. Sonradan, yəni indi də bax, maşallah.
karantin bilmədi, müharibə bilmədi. O insan Allah Taala ilə bir işləyən insandır. Yəni bir çox müğənnilər var ki, doğrudan da necə deyim, meydan girdilər. Allah can sağlığı versin, amma doğrudan da döyüşlərdən döyüşlərə bizi aparanda elə insanlarla o təmasımız, oxumaq da lazımdır. Oxumaq lazımdır və oxumağı nümayiş elətdirəcək. Heç olmasa bir bənd, bir nəqarət səndən alacağıq reklamlardan sonra. Reklamlar hal-hazırda Space kanalında, daha sonra həkimimiz də var, həkimimiz buradadır. Onu da dəvət eləyəcək, maraqlı söhbətlərimiz olacaq. Heç yerə ayrılmasınız. Deyirəm, söz vermişdik ki, bir canlı ifa olacaq. Madəm ki, biz deməli, bayaq bizim sevilən sənətkarları yada saldıq və Mətanət xanımı yada saldıq. Onun repertuarındandır da, səhv etmirəmsə oxuyacağımız mahnı, yoxsa? Belə, yəni, musiqiçiləri ürəkdən salamlayıram. Belə düşündük ki, onların da könlüncə Xumar xanımın gülü mahnısı oldu. Sevirlər, ümumiyyətlə, Xumar xanımın qəlbini, ruhunu musiqiçilər çox sevir. Getməyinlə sən etdin, etdin mənə zülüm. Getməyinlə sən etdin, etdin mənə zülüm. Heç zaman toxunmasın ayağın daşa gülüm. Heç zaman toxunmasın ayağın daşa gülüm. Dərdini çəkdim olsun. Bütün balalar. Onu gül bala, şipşirin bala. Allah saxlasın. Doğrudan da gül uşaqları möhtəşəm olur. Amin.
Bu arada Röşengilə təşəkkürümü bildirəm Eren ansamblına. Çox təşəkkür edirəm Röşen. Allah var eləsin. Bax, indi... Bir göz sənətkarlardan bu. Maşallah olsun. Bax, indi əyləşiblər məsələn də deyirlər. Tərifləyirsiniz də, boş-boş tərifləyirsiniz məsələn, fan kəsi, fan kəsi. Bax, gördünüz. Bir belliş vardı, bir müğənnini elə bir ki, insident yaşandı. Sonra müğənniyə dedi ki, dur canlı oxu, o müğənnidə canlı oxuya bilmir də. Yəni, əgər o ortamda qalmaqal salırsansa, orada dik başlıq edirsənsə, özüvə əminsənsə, mikrofonu da belə rahat, belə deyib, özü fırlanıb, öz kökü, hansı, nədir, muğam üstündə olmaq və öz ən azından kökü və tanalistiyi bilməlisən. Yəni, ona görə hərdən aparcıların üstünə də düşürlər o müğənnilər. Mən yox, mən bulan şeyi belə eləyə bilmərəm. Bu nə sualdır mənə versən? Aparcı onu ki, dur bir də mahnı oxu da, oxuya bilmədi. Yazıqlar olsun, nəysə bu başqa bir... Sənə eşq olsun. Doktor, xoş gördük sizi bir daha və deməli, əməliyyatlarla bağlı sualım olacaq. Əməliyyat yox. Yox, yox, estetik deyil, ginekoloji əməliyyatlardır və insan ümumiyyətlə əməliyyatdan qorxur. Baxmayaraq ki, xanımlar ürəklidir kişilərə baxanda. Kişilər biraz daha qorxaq olurlar da bu əməliyyatdan. Deyir, əşi, burundur da, nəyimə lazımdır, gəzərəm belə, nə bilim. Xan iğnədən bir qorxur. Deyirəm də, yəni kişilərdə o biraz həkimofobiya deyək də, o şeylər var. Amma xanımlar bu qədər bu estetiyə girişiblər ki, yəni rahatdırlar. Amma yenə də ginekoloji bu əməliyyatlar biraz daha ağır əməliyyatlar hesab olunmaqdadır. Ümumiyyətlə, bu əməliyyatları özünüz icra edirsiniz də, bir cərrah kimi. Bəli, bəli. Proseslər necə gedir? Bu lazer üsulu ilə də, məsələn, bəyax dediyimiz kimi, Məhəmməd doktoru da kimi, yoxsa hansısa başqa üsullardır? Ümumiyyətlə, son dövrlərdə bütün sahələrdə artıq kiçik kəsiklərlə aparılan əməliyyatlara üstünlük verilir. Eyni ilə bizim əməliyyatlarda da, yəni invaziv əməliyyatlar, yəni qapalı əməliyyatlar icra olunur. Laparoskopik əməliyyatlarda deyirik biz buna. Bütün növ əməliyyatları icra edirik. Müasir dövrdə artıq hətta bu əməliyyatların, yəni üstünlüklərini saymaqla bitməz, açıq əməliyyatlardan daha az travmatikdir, yəni bədən üçün, insan üçün daha az travma verilir. Sonra əməliyyatdan sonra olan kəsiklərin izləri demək olar ki, bədəndə qalmır. Əməliyyatın sabahsı gün aktivləşə bilir xəstələr. Qısa bir müddətdə öz işlərinin başına dönə bilirlər. Hətta bəzən deyirdilər əvvəllər ki, açıq əməliyyat olunan xəstələrə ki, ağırlıq qaldırmaq olmaz, onun yerində yırtıqlar əmələ gələ bilər. Amma bu əməliyyatlarda isə artıq bu cür problemlər meydana çıxmır. Hər bir yaş qruplarına qapalı əməliyyatlar məsləhət görülür. Təbii ki, bu əməliyyatlara da göstərişlər var. Hər insana bu əməliyyatı etmək olmaz. İlk öncə bütün analizlərdən, bütün müayinələrdən keçməlidir insan. Ondan sonra o əməliyyatı etmək olarmı, olmazmı, bunu müəyyən etmək lazımdır. Ələ xüsusda bəzən qız uşaqlarında, ailə qurmayan xanımlarda müəyyən problemlər olanda açıq əməliyyatlardan tamamilə çəkinmək lazımdır. Çünki açıq əməliyyatlarda bitişmə, spayka deyirik də, yəni bitişmə xəstəliyi çox yaranır və sonraki ailə həyatlarında, sonraki gələcək həyatlarında böyük problemlərə gətirib çıxarda bilər. Bir şey də soruşum. Deməli, bugün Google elə bir səviyyəyə gəlib çatmışıq ki, hansı bir xəstəliyimiz olanda, nəsə başımız ağrıyanda, burnumuz ağrıyanda dərhal Google-a yazırıq, görürük ki, məsələn də təzyiqim, məsələn, filan-filandı, görəsən mənə nə olub? Orada da 1000 həkim çıxır, Rusiyadan, Türkiyədən hərəsi bir məktəb oxuyub, hərəsi fərqli-fərqli tərəfdən yanaşırlar və qalırsan belə ki, görəsən məndə budur, yoxsa bu birisidir və başlayırsan aptekə gedib müəyyən müalicələr alırsan. Həmçinin də, məsələn, əgər xanımlar uşaq gözləyirlərsə, həmin dövrlərdə müxtəlif həkimlərin və blogerlərin, hətta blogerlərin belə məsləhətlərinə qulaq asanlar var. Deyirlər ki, hə, filan bloger filan şeylədi, filan dərmandan istifadə elədi, mən də istifadə edəcəm. Düzgün həkimi seçmək necə baş verir bu? Yəni, bu qədər informasiyanın içində, bu qədər həkimlər içində düzgünü necə seçmək lazımdır? Mənim ümumiyyətlə məsləhətim ondan ibarətdir ki, bir insana, bir xəstəyə bir diaqnoz qoyulanda, bir
hansısa əməliyyat tövsiyə olunanda yaxşı olar ki, bir neçə həkimin məsləhətini alsınlar. Dediyiniz kimi, çox bu dəqiqə reklamlar internet üzərindən, blogerlər üzərindən var. Amma hər halda hər bir insanın özünün bir məntiqi olmalıdır və məsləhət görülən əməliyyatın da bir məntiqi izahı olmalıdır. Baxılmalıdır, eyni ilə necə ki, internetdə araşdırır. Həkimlərin bir, iki, belə hətta bir neçə həkimin eyni anda fikrini alsa daha məqsədə uyğun olar. Çünki dönərçi həkimlər çoxdur. Vaxtı ikən başqa bir sahə ilə məşğul olub. İndi gəlib kəsirlər də. İndi nə tər kəsir, yaxşı kəsir, pis kəsir, qramajı düzgün hesablayır yoxsa yox. Elə həkimlərimiz çoxdur. Ona görə, dəyərli dostlar, bu sual çox aktual sualdır. Efirlərdə də, biz sosial şəbəkələrdə də müxtəlif həkimləri görürük. Hərdən birdən allanırıq. Məsələn, xüsusən də yaşlı xanımlar oturublar, baxırlar efirə ki, fankəsin verilişində fankəsi gördüm, o yaxşı həkimdir. Yox, fankəsin verilişində onu görə bilərsiniz. İndi hər nətərsə görmüşsünüz, bir məsləhətdəşin. Müxtəlif, doktor dediyi kimi, müxtəlif həkimlərdən bir rəy alın. Görün ki, həmin həkim görəsən necə həkimdir, yəni yanına getməyə dəyər dəyməsin. Adətən bir neçə, məsəl üçün, bir həkimin dediyi ilə digər həkimin dediyi üst-üstə düşərsə, deməli, haradasa düzgün fikirdir və 80-90% üst-üstə düşürsə, hə, o düzgündür. Bu arada Xətai klinikasında siz, deməli, Vüsal bəyi də görə bilərsiniz, onun yanına gedə bilərsiniz. Həmçinin gəldiniz, Vüsal bəyi görürüz, Məhəmməd əfəndiyə də müraciət edə bilərsiniz. Vaxtımız gəldi, elə tez keçdi ki, heç hiss eləmədi. Bəli, yox, sən hiss eləmədi. Seymur da gəlmədi elə bir, hə? Seymur arda qaldım. Seymur gəlib çıxacaq bir adım. Toyu çıxıb gedib, 100%. Təki toy olsun, ümumiyyətlə, yanvar ayında heç kəsin toyu yoxdur. Yanvar ayı biraz indi musiqi işlər bilir. Yanvar ayında toyu yoxdur demək var ki. Hə, Seymur da ki, yəni, doğrudan disiplinli insandır, yəni, Allah xeyrini versin. Salamlayırıq Seymuru, eyb yoxdur. Növbəti verilişlərin birində Seymuru görmək arzusu ilə. Amma xatun, növbəti verilişlərdə mən istəyərdim gələsən. Bax, necə gözəl canlı ifə elədi. Doğrudan mütləq, hə, canlı qəşək, yəni, çox gözəldir, valla. Gələcəm, yəni, Lalə xanıma da təşəkkürümüzü bildirirəm. O bax, mən veriliş aparanda Lalə xanım belə bir çalışmışıq. Laləyə təşəkkürümü bildirirəm. Hə, soyda, bəli. Allah Oktay müəllimə rəhmət eləsin. Dilarə xanım, buradan salamlayıram. Gözəlimiz, əzizimiz, Siyavuş müəllimdə. Yəni, o məktəbi keçmək mənə üçün çox böyük bir şey oldu. Və Lalə xanımdır. Sonra Vüqar Kamiloğlu da buradan salamlayıram, əzizlərim. Təşəkkürümü bildirəm, çünki anonsu möhtəşəm yığmışsınız. Ümumiyyətlə yığmışam. Anons davası eləyənəm, mən. Hə, zəng eləyəm, dalaşıram, gəlmirəm. Məni öldürürdü. Bu arada yaxşı adıma düşdü. Paylaşıb anonsu, mənə yazır ki, başa düşmədim, sən niyə paylaşmamışsın? 1 milyonluq səhifəm var, cənim. Ona görə təşəkkürümü edirəm hər kəsə. Cavid, sənə doğrudan da sən həmişə haqq söyləyən insansan. Bugün də bu camiyada öz yerini tutan illərdir, öz hər zaman, necə deyim, o səviyyəvi qoruyan, yəni gözəl insanlardan və intellekti olan, dünya görüşü olan aparcılardan, o neçə ki aparcılar var, onlardan bir də sənsən. Hər zaman sevilirsən, çox hörmətli insansan. Doğrudan da toy şənlikləri olsun, orada da olsun. Neçə-neçə gözəl məclislərin aparcısıdır və onda bir qeyri-adi bir yanaşma var. Bayaq sən mənə tərifləyirdin. Səndə də, yəni aparcıları görürük də, səndə də başqa öz yolun var. Ona görə Cavid Gül hər zaman. Bir alqış gəlsin Cavid üçün. Təşəkkür edirəm, sağ olun, var olun. Və bugün də maşallah ailə qurdun, gözəl balan var. Allah səni xoşbəxt eləsin. Hər tərəfli örnəksən maşallah. Var olasan əzizim. Okan. Çox sağ ol, dəvət etdiyin üçün təşəkkür edirəm. Əslində bir şey deyim, mən gözümü açıb efirə baxandan sizi görmüşəm. Həqiqətən. Uşaqlıqdan. Uşaqlıqdan. 92-ci ildir, 92-ci ilsənə. 92-ci iləm. Yəni, mən həqiqətən düz deyirəm. Yəni, kimisə yalandan tərifləmərəm, eləmərəm heç vaxt. Yəni, xatun xanım bilir. Yəni, içimdə varsa o sevgi deyirəm. Həqiqətən sizi çox istəyirəm, sevirəm. Sizə də uğurlar arzu edirik. Sizin sahə elə bir sahədir ki, adətən kiməsə deyirlər ki, məsələn də, hansısa həkimə deyirlər ki, səni görüm işsiz qalasan.
Yani çünkü xəstəliklər falanlar olur. Ama sizin elə sahəniz elə bir sahədir ki, yani artımlı sahədir. Yani insanların sayı da artır onlar. Biz xoş niyyətli həkimlərik. Xoş. Ama bir dənə söz deyim, incəsənət aləminə ən yaxın sektor və ən bizi çox sevən, bizə hörmət eləyən sektor. Bunu buradan deyirəm, altında çizirəm. Həkimlərdir. Həkimlərdir. Mən ona görə həkimləri çox sevirəm. Onlar insanlara o qədər, necə biz mahnılarımızla insanları müalicə eləyiriksə, inanın ki, onların hər birinin qəlbində belə incə duyğular və musiqiyə də o qədər dəyər verirlər. Ona görə bax sizə indi sizinlə təzə tanış olmuşam, amma doğrudan həkimləri Allah can sağlığı versin. Sözün əsl mənasında peşəkar həkimlərimizi salamlayıram. Buyurun. Təşəkkürlər. Eren ansamblı var olasınız dostlar. Özünüz özünüzü alqışlayın. Biz gedirik. Xatunun ifası səslənir. Həftənin bazar ertəsi yenə də görüşəcəyik.